Arabada biz qayda qanun yaradırıq. Hətta mən hesab edirəm ki, biz bir məsələdə ləngiyirik. Nədir bu ləngimə? Biz indidən Rusiyaya və Ermənistana və Qarabağ sektorasına dəqiq mesaj verməliyik ki, Rusiyalı hərbçilərin Qarabağda qalma müddəti cəmi 3 il yaxın. Elxan bəy, özür istəyirəm Elxan bəy. Əlavə səs gəlir, onun xodunu alsanız, çünki dinləmədə bir qədər problem yaranır. İstəyirəm, bəli, bəli, telefon açıq idi. Yəni, mesajımız açıq olmalıdır. Mesajımız bu olmalıdır ki, Rusiyalı hərbçilərin Qarabağda qalma müddəti cəmi 3 il yarımdır. 5 illik müddət idi 2020-ci il 10 noyabr bəyanatına görə. Tərəflərdən biri 6 ay qalmış desə ki, biz artıq Rusiyalı hərbçilərə ehtiyacımız yoxdur, onlar bölgəni tərk etməlidir. Tərəflərdən biri biz də indidən deməliyik ki, Rusiyalı hərbçilərə 3 il yarımdan sonra ehtiyacımız olmayacaq. Bu demək deyil ki, biz Rusiyayla münasibətləri gərginləşdiririk. Biz bəyanatdan çıxış edərək öz hüququmuzdan istifadə edirik. Və bunu indidən demək lazımdır ki, Qarabağ separatçılara çox da belə də həvəslənməsinlər dırnaq arası. Rusiya çox da həvəslənməsin, Ermənistan hakimiyyəti həvəslənməsin. Anlasınlar ki, 3 il yarımdan sonra Azərbaycan ordu hissələri polislərimiz Xankəndinə də daxil olacaq. Qayda qanun yaratmaq məqsədi. Biz heç kim orada, belə deyək, heç kimlə savaşası deyirik. Biz oradakı erməniləri də separatçılara çıxmaq şərtlə öz vətəndaşlarımızı hesab edirik. Ya bunu indidən deməliyik, bunu indidən deməsək, Lavrov kimi məntiqsiz açıqlamalar biz hələ çox şahid olacaq. Ya çox, həqiqətən çox məntiqsiz açıqlamadır. Düzdür, dünən başqa bir açıqlamada verdi ki, Azərbaycanla Ermənistan arasında danışıqlar, bəs Azərbaycanın şərt, belə deyək, irəli sürdüyü təkliflər əsasında gedir, Ermənistan da bu təklifləri bəyənib. Bundan danışsa, bəli, bundan danışsa problem yoxdur. Yoxsa Fərrux kəndi ilə bağlı münasibət bildirir. Sən hərbçi deyilsən, sən bu məsələlərdən başın çıxır. Ya bu sənə bu təxribatçı sualı ermənilər verirsə, deməli idi ki, bu yerlərdə bu məsələ həll olunur. Yoxsa Qarabağ məsələsinə bağlı sərhəd məsələlərini ortaya atır. Ya dərhal bunun cavabı verir. Amma mən yenə də fikirləşirəm ki, biz ləngimədən bir bəyanat hazırlamalıyıq rəsmi səviyyədə və bəyanatın məqsədi bundan ibarət olmalıdır ki, Azərbaycan suverenliyi Qarabağın tamamında bərpa olunacaq, Azərbaycan qanunları işləyəcək və sonda əsas cümlə də bu olmalıdır ki, 3 il yarımdan sonra biz Rusiya hərbçilərinin bölgədə qalmasına artıq belə deyək də, imkan verməyəcəyik və istəyirik ki, Rusiyalı hərbçilər 3 il yarımdan sonra bölgəni tərk etsinlər. 3 il yarım çox belə baxanda böyük bir müddət deyil. Yəni, bu 3 il yarımda hamı özünü hazırlamalıdır. Əsasən də separatçılar, əsasən Ermənistan hakimiyyəti, əsasən də Rusiya tərəfi. Bilməlidirlər ki, Azərbaycanın qəti mövqeyi var, heç bir gücəşdən söhbət gedə bilməz. Biz öz hüququmuzdan istifadə edərək, 2020-ci il 10 noyabr bəyanatında bizə verilən hüquqdan istifadə edərək, indidən deyirik ki, Qarabağda tamamilə bizim suverenliyimiz bərpa olacaq və Rusiyalar bizə bölgəni təşkil edəcək. Elxan bəy, dediniz ki, hər kəs hazır olmalıdır. Bu hər kəsə biz də aid imi. Misal üçün, bu 3 il yarım ərzində Azərbaycan tərəfi də təxribatlara hazır olmalıdırmı? Bəli, əlbəttə ki, hazır olmalıdır. Çünki mən deyirəm 3 il yarım, bu demək deyil ki, qarşı tərəf bununla razılaşacaq. Bizə qarşı təxribatlar edəcəklər ki, Rusiyalar bizə burada daimi qalsınlar. Elə separatçılar hər gün bunu açıqlama verirlər. Ona görə Rusiyaya yaltaqlanır, ona görə Rusiyalı hərbçilər bəzən bizə qarşı təxribatlar törədirlər ki, burada vəziyyət gərginləşsin, Rusiyalı hərbçilərin bölgədə qalma müddəti uzansın. Bəli, əlbəttə ki, asan da olmayacaq bu 3 il. Heç kim düşünməsin ki, Azərbaycanda 3 il yarım bizim üçün rahat keçəcək. Xeyr, bizə qarşı hər tərəfli təxribatlar baş verəcək. Elə indinin özündə, bax, bugün oxuyuram xəbərlərdə ki, işğal altındakı Xocalı qəsəbəsində evlər... Artıq bitir, tikinti bitir artıq. Ha, tikinti bitir. Biz deməliyik ki, ermənilərə başa salmalıyıq ki, siz orada yaşaya bilməzsiniz. Xocalının sizə aidiyyəti yoxdur. Xankəndidə yaşayırsa, yaşayın. Amma Xocalı qəsəbəsi, bizim üçün müqəddəs olan Xocalı qəsəbəsində siz şurayı işğal etmişsiniz. Orada yaşaya bilməzsiniz. Necə ki, Şuşada evlər tikirdiniz və yaşaya bilmədiniz, sonda çıxası oldunuz. Laçında evlər tikirsiniz, oradan da çıxacaqsınız, çıxırsınız da, Kəlbəcəri tərk etsiniz. Eləcə də Xocalı qəsəbəsini və Şuşanın digər kəndlərini tərk etməlisiniz siz. Bu da təxribat dəsi, bu təxribatların Azərbaycana qarşı davamıdır. Yəni biz bir
bir bəyanatımız da, məncə belə bir bəyanatımız da olmalıdır ki, biz onların qarşısını alaq, imkan verməyək ki, Şuşanın Malbəyli kəndində, Xocalı qəsəbəsində bunlar binalar, qətliamlar həyata keçirilən ərazilərimizdə bunlar binalar dikirlər, erməniləri ora köçürməzlər. Tüm bunların qarşısını almaq üçün də bizim qabaqlayıcı bəyanatımız